Gerçək həyat hekayələri, doğmaların sevgisi və həkimlərin yardımı ilə həyata sarılan insanların sınaqlara dirənişi. Bir zamanlar 10 nəfərə qarşı dura biləcək cavanı 10 nəfərə möhtac edən qəza. Həyatda qalmanın möcüzəsi. Öz ayaqları üzərində möhkəm dayanacağı bir vaxtda əlin arabasında gəzən uşağın ağır xəstəliklə mücadiləsi. Yatağa məhkum olmuş qıza həkim diaqnozu qoyarkən valideynlərin ümidləri. Həyat gözəldir. 7 iyun saat 23:40-da.